Şamaxı Astrofizika Rəsədxanası. Azərbaycanın bir sıra rayonlarında astroiqlimin öyrənilməsi üçün yaradılmış astronomik ekspedisiya hələ 1927-ci ildən fəaliyyətə başlamışdı. Azərbaycanın Dağlıq Qarabağ, Kəlbəcər, Laçın, Şamaxı, Xızı və s. bölgələrinin ayrı-ayrı məntəqələrində gələcəkdə astronomiya rəsədxanası yaradılması üçün əlverişli yerin seçilməsi istiqamətində işlər aparılır. Aparılan tədqiqatlar nəticəsində 1953-cü ildə Şamaxı rayonunun Piriqulu ərazisində müşahidə bazasının, sonralar isə rəsədxananın tikilməsi nəzərdə tutulur. Rəsədxana Böyük Qafqaz dağlarının şimali-şərqində Bakı şəhərindən 150 km məsafədə Piriqulu dağının şərq hissəsində dəniz səviyyəsindən 1500 metr yüksəklikdə yerləşir. Burada müşahidə üçün əlverişli aydın gecələrin sayı il ərzində 150-180-ə çatır. Rəsədxana o zamanki Azərbaycan Elmlər Akademiyası Fizika və Riyaziyyat İnstitutunun tərkibində 1954-cü ildə yaradılmış Astrofizika şöbəsi sonradan 1956-cı ildə Elmlər Akademiyasının Astrofizika sektoru kimi fəaliyyət göstərmişdir. 1960-cı ildən Müstəqil Elmi Tədqiqat İnstitutu statusu ilə Azərbaycan Elmlər Akademiyası strukturuna daxil edilmişdir. Piriqulu Astronomiya Stansiyasında 1957-ci ildə ilk teleskop Xromosfer-Fotosfer Günəş Teleskopu qurulmuşdur. 1959-cu ildə isə 200 mm-lik fotoelektrik teleskop istifadəyə verilmiş və onun vasitəsilə ərazinin astroiqliminin öyrənilməsi məsələsi öz həllini tapmışdır. Sonrakı illərdə üfüqi günəş teleskopu, AST-452 teleskopu, AZT-8 teleskopu, ZEISS-600 teleskopu istifadəyə verilmişdir. Şamaxı Astrofizika Rəsədxanasının təchizatında güzgüsünün diametri 2 metr olan teleskopun alınması, 1966-cı ilin sentyabrında istifadəyə verilməsi xüsusi əhəmiyyət kəsb edir. Almanya Demokratik Respublikasının Carl Zeiss firmasında istehsal olunmuş bu teleskop, keçmiş seri ərazisində apertura ölçüsünə görə Kırım Astrofizika Rəsədxanasında və Ermənistan Burakan Astrofizika Rəsədxanasında qurulmuş iki eyni, 2,6 metrlik Rusiya istehsalı teleskoplardan sonra üçüncü yerdədir. Azərbaycan eksperimental elminin bayraqdarı sayılan bu məşhur optik teleskopun alınmasında, operativ şəkildə qurulmasında Azərbaycan Elmlər Akademiyasının keçmiş prezidenti Akademik Yusif Məmmədəliyevin, Akademiyanın vice prezidenti xalq şairi Səməd Vurğunun xüsusi rolu olmuşdur. 1960-1980-ci illərdə Şarda müxtəşəm, müntəzəm şəkildə astrofizika müşahidələri təşkil olunmuşdur. Elə həmin illərdə astrofizika ixtisası üzrə kadrların hazırlanması işinə böyük diqqət yetirilmişdir. Bu məqsədlə 1976-cı ildə Heydər Əliyevin xüsusi göstərişi ilə Azərbaycan Dövlət Universitetində astrofizika kafedrası yaradılmışdır. Həmin kafedra astronomiya sahəsində ixtisaslı kadrların yetişdirilməsində mühüm rol oynamışdır. 1981-ci ildə Nazirlər Kabinetinin qərarı ilə Şamaxı Astrofizika Rəsədxanasına Azərbaycanın dahi astronomu Nəsrəddin Tusinin adı verilmişdir. 1973-cü ildə Naxçıvan Respublikasında yerləşən Batabat bölməsi Şar ilə birləşdirilir. Naxçıvan Muxtar Respublikasının ərazisində Sovetlər dönəmində fəaliyyət göstərmiş, müstəqillikdən sonra Azərbaycan dövlətinin mülkiyyətinə verilmiş Ağdərə Müşahidə Stansiyası 97-ci ildə Şarın tabiçiliyinə verilir. Ümumilli liderimiz Heydər Əliyevin 7 avqust 2002-ci il tarixli Azərbaycan Milli Elmlər Akademiyası Naxçıvan bölməsinin təsis edilməsi haqqında sərəncamından sonra Batabat Astrofizika Rəsədxanası Ağdərə Müşahidə Stansiyası ilə birlikdə Azərbaycan Milli Elmlər Akademiyası Naxçıvan bölməsinin tərkibinə keçirilir. İndi sərbəst rəsədxana kimi fəaliyyət göstərir. 2009-2013-cü illərdə Şamaxı Astrofizika Rəsədxanasında Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin müvafiq sərəncamları əsasində yenidən qurma işləri aparılmışdır. Rəsədxananın inzibati binası teleskoplar təmir olunmuş, 72 mənzilli 2-5 mərtəbəli bina və kotteclərdən ibarət yeni yaşayış kompleksi
tibbi məntəqə, yemxana və uşaq bağçası astronomların və qəsəbə sakinlərinin istifadəsinə verilmişdir. Şamaxı Astrofizika Rəsədxanasının Bakı şəhər bölməsi fəaliyyət göstərir. Burada müşahidə materiallarının işlənməsi təhlili aparılır. Nəzəri astrofizika sahəsində tədqiqatlar həyata keçirilir. Burada həm də dissertasiya müdafiələri, müntəzəm elmi seminarlar keçirilir. Rəsədxananın elmi jurnalları yığılır və onun rəsmi web saytı idarə olunur.